Bu gün sizə insanlar arasında və cərrahiyyədə çox geniş yayılmış bir xəstəlik haqqında, öt kisəsi xəstəliyi haqqında danışmaq istəyirəm. Ümumi cərrahiyyədə çox ən tez-tez icra olunan əməliyyatlardan biridir bu əməliyyat və bu əməliyyat iki üsulla mümkündür. Açıq və yaxud qapalı, yəni laparoskopik. Daha müasir sayılan və dünyada təsdiq olunan laparoskopik üsuldur. İlk baxışdan bu cərrahiyyədə bu çox sadə bir əməliyyata oxşasa da, bu belə deyil. Əksinə, cərrahiyyənin ən çətin, mürəkkəb və riskli əməliyyatlarından biridir. Və əməliyyat zamanı, əməliyyatdan sonrakı dövrdə çox ciddi bir fəsadlara gətirib çıxarda bilər. Ona görə də xəstələrimizə tövsiyəmiz ondan ibarətdir ki, bu xəstəliyə öt kisəmdə daş var deyə bunu çıxartdırım, sadə yanaşma kimi deyil. Əməliyyatdan öncə ciddi şəkildə və geniş yoxlanmalardan keçmələri məsləhətdir.